Praktiki məşqələlərə cəlb olunan mühəndis bölmələri səhra təlim mərkəzlərlə çıxarılıb. Şəxsi heyətin silahlanmaya qəbul edilmiş müasir mühəndis texnikası və avadanlıqlarından effektiv istifadəsi üzrə bacarıqlarının təkmilləşdirildiyi məşqələlər 44 günlük vətən müharibəsində qazanılmış təcrübəyə əsasən keçirilir. Məşqələlər zamanı silahlanmada mövcud olan müasir mina əleyhinə qoruyucu istehkam kostyumları və mina axtaranlar, ön xəttin qarşısında qurulacaq partlamayan piyada və tank əleyhinə mühəndis maneələrinin nümunələri, döyüş və avtomobil texnikalarının səngərləri və daldalanacaqları nümayiş etdirilib. Şəxsi heyətdə POMNİS 2 mina sahələrinin keçidaşma qurğusunun taktiki texniki xüsusiyyətləri və iş prinsipi mühəndis müşahidə postlarından düşmənin mühəndis kəşfiyyatının aparılması qaydaları çatdırılıb. Məşğələlərdə mühəndis yol bölmələri tərəfindən təbii və süni maniyələrdən texnikaların keçidi təmin edilib, şəxsi heyət partlayıcı qurğu və vasitələrdən istifadə qaydaları üzrə praktiki məşq etdirilib. Əlahiddə Ümum Qoşun Orduda şəxsi heyətin döyüş hazırlığının artırılması məqsədi ilə keçirilən məşğələlər davam edir.